I am Rafael Agaev. I am world champion karate do. Mən karate ilə 22 ildir məşğul oluram. Karate do idman növü ilə. Mənim üçün geyimlər çox önəmlidir. Həm məşqlərdə, həm də döyüşlərimdə. Mən onun üçün yüngül geyimlər mənim üçün olmalıdır və həmçinin də kimono. Bu yüzdən mən firma Adidas'ı seçmişəm və mənim üçün yarışlarda və məşqlərdə iştirak eləmək onun geyimləri ilə, Adidas'ın geyimləri ilə və kimonosu ilə yarışlara vuruşmaq mənim üçün çox yaxşıdır.